Bir neçə ildir ki, Almaniyada yaşayan keçmiş deputat və biznesmen Qusqa ləqəbli Hüseyn Abdullayev həbs edilərək Azərbaycana gətirilib. Bu barədə Qafqaz İnfoya özəl mənbələrdən məlumat daxil olub. Məlumata görə, Azərbaycanda vergi cinayətlərində ittiham olunaraq beynəlxalq axtarışa verilən Abdullayev ötən gün Türkiyədə olarkən saxlanılıb. O, bu gün təyyarə ilə Azərbaycana gətirilib və istintaqa təhvil verilib. Xatırladaq ki, Hüseyn Abdullayev bir neçə ildir ki, Almaniyada siyasi sığınacaq almışdı və orada yaşayırdı. Bu məlumat yayılandan sonra Musavat.com belə bir dəqiqləşdirilməmiş məlumat əldə edib ki, Hüseyn Abdullayev saxlanılaraq Bakıya gətirilməsi əməliyyatını Azərbaycan Daxili İşlər Nazirliyi həyata keçirdib. Arestantın saxlama yeri və şəraiti istintaq hərəkətləri barədə məlumat alınmadığı bildirilir. Musavat.com-un digər məlumatına görə, Hüseyn Abdullayev istirahət və biznes məqsədləri üçün tez-tez Türkiyə Respublikasında olurdu. O, bu ölkədə Azərbaycandakı adamları, o cümlədən ailə üzvləri ilə görüşür, bütün yay tətillərini Ağdəniz sahillərində keçirdirdi.